İlahi, bəlalardan və böyük müsibətlərin dəhşətindən sənə sığınıram. Ya Rəbbim, məni ağır bəlalardan qoru, müsibətlərin zərbələrindən hifz et, qəfil bəlalardan xilas et, nemətlərin əldən çıxmasından və ayağın büdrəməsindən qoru. İlahi, məni öz izzətinin himayəsində və hifzinin qorumasında saxla. Gözlənilməz hadisələrdən və ani bəlalardan uzaq et. İlahi, ya Rəbbim, bəla torpağını batır, imtahan meydanını titrət, müsibətlər günəşini tut, şər dağlarını dağıt və zamanın kədərlərini aradan qaldır. İşlərin əngəllərini məndən uzaqlaşdır, məni salamatlıq hovuzlarına yönəlt və şərəf miniyində daşı. Büdrəmələrimi bağışla, eyiblərimi ört, ey Rəbbim. Nemətlərinlə mənə səxavət göstər, bəlanı məndən uzaqlaşdır və zərəri dəf et. Əzabının ağırlığını məndən uzaqlaşdır, acı cəzanı məndən sovuşdur, zamanın bəlalarından məni qoru, işlərin pis nəticələrindən məni xilas et, bütün qorxulu şeylərdən məni mühafizə et, işimdən bəla daşını parçala, ömrüm boyu onun əlini məndən uzaq et. Həqiqətən sən şanlı Rəbsən, yaradıb sonra qaytaransan, istədiyini edənsən.